uzun müddət Azərxalçanın vayına oturan bu professor nə az, nə çox 21 milyon 673 min manat məbləğində pul vəsaitini mənimsəyibdir və bunda iddiam olunur. Korrupsiya əməlləri ilə bütün televiziyaları bəzəyən Azərxalçanın rəhbəri Vidadi Muradov artıq azadlıqdadır. Bu barədə Kanal 13-ə müsahibə verən müdafiə xəttinin həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov danışıb. Bununla da Azərbaycan hakimiyyətinin hüquqi çoxüzlülük göstərdiyini deyən hüquq müdafiəçisi onu da əlavə edib ki, bu ölkədə bolşevik hüquq sistemi mövcuddur. Hamı qanun qarşısında bərabər deyil. Eyni zamanda dostlar, biləsiniz ki, dünənə qədər bütün rəsmi platformaları, nəşirləri, TV-ləri bəzəyən korrupsioner, yəni Azərxalçanın həbsdəki rəisi, rəhbəri, özü də tarix elmləri doktoru, professor Vidadi Muradov artıq azadlıqdadır. Bununla bağlı mən xüsusi bir şərh verəcəm, çünki hökumət son aylar ərzində hüquqi iki üzrlük deyil, çox üzrlük nümayiş elətdirərək güya korrupsiya və rüşvətə qarşı bir yürüş etdiyini cəmiyyətə bildirir və insanların gözündə korrupsiya külü öfürür. Məlumat üçün bildirirəm ki, yanvarın 9-unda Azərxalça Açıq Səhmdar Cəmiyyəti İdarə Etdiyinin keçmiş sədri kifayət qədər ağır cinayətlərdə, xüsusilə külli miqdarda mənimsəmədə, vəzifə səlahiyyətlərindən sui-istifadədə, vəzifə saxtakarlığında təqsirli bilinib həbs edildi. Və məlum oldu ki, uzun müddət Azərxalçanın vayına oturan bu professor nə az, nə çox 21 milyon 673 min manat məbləğində pul vəsaitini mənimsəyibdir və bunda iddiam olunur. O, həbs edildikdən sonra, dostlar, onun oğlu Sabah rayon polis idarəsinin rəisi vəzifəsində işləyən Cavid Muradov da tutduğu vəzifədən qovuldu. Heç şübhəsiz ki, bunun əksi olsaydı, xeyli dərəcədə bu məndən ötürü təəccüb olardı. Çünki bilirik, Azərbaycanda yaşayırıq və bu ölkədə bolşevik hüquq sistemi mövcuddur. Hamı qanun qarşısında bərabər deyil. Buralarda ataya görə oğul, oğula görə ata, qardaşa görə qardaş, ərə görə arvad birbaşa məsuliyyət daşıyır. Və bu, siyasi münasibətlər sistemində özünü daha qabarıq formada göstərir. Nəysə ki, hökumət ənənəvə olaraq Vidadi Muradovu linç etdi, bütün varını yoxunu taladı, tam soyduqdan sonra onu həbsdə saxlamağı lazımsız bildi, yəni lüzumsuz bildi. Ötən gündə azadlığa buraxdı. Hərçənd ki, 21 milyondan çox qeyd elədiyim kimi artıq bir vəsaitdə təqsirləndirilirdi. Bu ilk deyil, xatırlayırıq biz, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin keçmiş aparat rəhbəri Vidadi Zeynalovda təxminən bu qədər və yaxud bundan artıq bir xüsusilə külli miqdarda iddiam edilməsinə baxmayaraq, bir qədər sonra o da linç edildi, varını yoxunu taladılar, tələb olunan vəsait təqdim olundu və azadlığa buraxıldılar. Belə misalların Azərbaycanda sadəcə olaraq hüquq gerçəkliyində sayı hesabı yox. Bütün bunlar onu göstərir ki, dostlar, Azərbaycanda hüququn dəyəri, qanunun gücü yerli dibli yoxdur.